Adam, Aziz Rozbay. Data gəliş tarixim özü 2019-cu ildə başta açılan vaxt 8 sudan görürəm kult deyəndə mən nə olay kəndəb qızıqqadım. Kəyən yaxında şu qızıqqanamı gördüm, teşkildim, izinlə yürüdüm. Kəyən şimdi IT saha boyunca kursa gəlmə. Kəyən şu gəldim vizual effektinə, yönalışına. Bu yönalışı tərləyəm səbəb, bu yönalışda işli məndəsə iş götdəm. İnternetdə oturub, kompüterdə oturub iş görür. Arkan işləsə olar, ailəyə vaxt acaqsə olar. Heç kim qarşılıq etməyəm, özüm gəyəmə, hava kollab, kulaqlanma. Hava kanıqdırar, məkün deyəndə videomu işək gördük ucu, bizə bilməyəm. Adli telefonla nəm, nərsə, köp video asab olaraq yəndəm. Camadaşlarımla münasibəyət yaxsı, məsələ, namanı yətləşətəyəm. Motivasiya mək vaqtda, məsələn, ucu yaşlıqmı qadran yetişək, üçün tez rəq dərbəm, Belinlə, kuvatın o vaxtı səyahat ətişini, başqa ətişini istəyənlər yaşar. Data zamanəvi, həm məsələ xaboyca, indi zamanəvi boş yək. Məsələn, maşinin zamanəvisini alışıq, köna maşinin asıl zamanəvi, salxanəm zamanəvi tələşəyək, zamanəvi salxa, zamanəvi yaşlıq. Mən indi kəmçiliklərim köpsü dil belədir mənlə yaxşı matematik əmrlərdən, ləkin kompüterini mənlə yaxşı çünməyik. Aşan təmək kompüterini düşünürsüm, video işləyək bilsəm, mən üstün tərəfimdən. Gələcəkdəki en aliyyə maqsədim, məsələn, adamlara faydası deyədən bir insan buluşdan. Adamlara gərəkli boladan, məsələn, biznes mimolojiya, IT tədbirkamı, biznes çulaçıq, faydası boladan, həmədən aşınlı adam. Həyatda işləyərim, təslim olmasın.